etdi. Mən bir hədislə davam etmək istəyirəm sözümə ki, Peyğəmbər salavatullahdan belə bir hədis var ki, şeytan Musa aleyhisselama dedi, ey Musa, sənə halal olan qadınlardan başqa, yəni halal olmayan naməhrəm şəxslərlə, qadınlarla xəlvətə çəkilmə. Şeytan bunu öz diliylə, yəni Həzrət Musaya, bilirik ki, Həzrət Musa ilə danışığı olur şeytanın və orada deyir. Və deyir ki, öz halalından başqa, yəni naməhrəm şəxs qadınlarla xəlvətə çəkilmə ki, xəlvətə çəkilən zaman naməhrəmlərlə, əgər sən baş-başa sansa, orada üçüncü şəxs mən olaram ki, şəxsən mən sizin aranızda vəsfəsi edib, sizin bir-birinizə təhrik olmağınız üçün çalışaram. Bu şəraiti yaradaram.